gürültülü alkışlarla Semender Zahir ve Hayat Aslani. Sizi belə görmək xoşbəxtçilikdir. Rəqibini keçir, ikinci rəqibini keçir. Bəs səma, valla, deyə, ləma, cahva, deyə. Gələ sənə bir yeşik ananas verim, söhbəti bağlayam. Ay, xanım, heç kəs gül bağışlamır, mən isə yerdə tapdım, bəli. O da olmuş, daha ya. Qışqırıb bənləyirsən. Axşam boşam. 5 manat verirəm, açmayaq bu hədiyəm. 92 manatdan bağlayaq. Sizə duz lazım olacaq.